Her yerinde Gürcistan sunu çətin bir prosesdir. Ümumiyyətlə, xarici agentlər haqqında qanunla da bağlı ciddi müzakirələrin getdiyi problemlərin olduğu bir zamanda indi təhsillə bağlı bənzər aksiyalar və etirazlar səslənməkdədir. Parlamentdə qanunun qəbul edilməsi normaldır, çünki parlamentdə hakim partiyanın səs çoxluğu mövcuddur. Lakin nəzərə almaq lazımdır ki, prezident heç də bu fikirdə deyil və böyük ehtimalla da veto hüququndan istifadə edəcək. Amma sizin də bir qədər öncə qeyd etdiyiniz kimi, qanun yenidən parlamentə qayıdacaqdır və artıq prezidentin veto hüququndan istifadə edilməsinə ehtiyac qalmadan yenidən qəbul edilə bilər. Yəni bu və ya başqa formada bu qanun Gürcüstanda qəbul ediləcəkdir. Eyni zamanda xarici agentlər haqqında qanun da həmçinin qəbul edilməlidir. Məsələ ondadır ki, bu iki qanunu bir-birinə bağdaşdıran başlıca səbəblər var. Bunun ən önəmlisi də Gürcüstanın daxili siyasətində bu iki qanunun qəbul edilməsini əsas gətirən səbəblərdən dolayı müdaxilələr var. Yəni Avropa inteqrasiya prosesi içərisində olan Gürcüstana Qərbdən, ABŞ-dan və Qərbdən ciddi şəkildə müdaxilələr var. Həm daxili siyasətlərinə, həm ölkənin xarici siyasi istiqamətində ciddi maneələr yaradır. Gürcüstan hakimiyyəti isə düşünür ki, biz Avropa İttifaqına inteqrasiya edirik, amma öz daxili məsələlərimizi görə də heç kəs cavab vermək məcburiyyətində deyil. Yəni, Gürcüstan daxili işlərinə qarışılmasından ciddi şəkildə narahatdır və bu baxımdan da mövcud bu iki qanunu və bu günü qeyd etdiyimiz bu qanunu qəbul etmə məsələsi bu qədər üzərinə düşünülübdür və mövcud aksiyalara, etirazlara baxmayaraq da qanunun qəbul edilməsində israrlıdırlar. Yəni, başlıca səbəb Gürcüstan mərkəzi hakimiyyətinin güclü olması və xarici təsirlərdən sığortalanmaqdır.